Salam dostlar, bugün əslində mən Nihat, bugün əslində bir tam fərqli videoya qarşıdayım. Bugün əslində bir giveaway keçirdim. Giveaway-imizə daxildir ağ rəngdə iPhone X 1-ci yerin qalibinə, qara rəngdə iPhone X 2-ci yerin qalibinə, ağ rəngdə iPad Air 3-cü yerin qalibinə verilir. Buradakı şərtlərim nədən ibarətdir? Buradakı şərtlərim ona ibarətdir ki, açıqlama qismindən çıxan bütün Instagram səhifələrini takib eləmək, Yusikovun və mənim Nikuşov 2-nin kanalına abunə olmaq, bu videoya like atmaq və Instagramda uduşlarla bir yerdə olan şəkilimə like atmaq və onun altından 599-u təqiq etməlisiniz. Uduşun açıqlanması bir aydan sonra olacaq. Sağ olun, salamat qalın.